Azərbaycan millisinin üzvü, hazırda Adana Dəmirsporda çıxış edən Şahruddin Məhəmmədəliyev yenidən ölkəmizdə top qova bilər. Mediada yayılan xəbərə görə Adana təmsilçisinin yaşadığı maliyyə böhranı səbəbindən 29 yaşlı qolkiper artıq 4 aydır maaş ala bilmir. Bu vəziyyətdən narazı olan Şahruddin komandadan ayrılmağı düşünür. Son məlumata əsasən Sabah klubu Şahruddin Məhəmmədəliyevin dəvətində maraqlıdır. İddia edilir ki, Bayquşların baş məşqçisi Murad Musayev həm xarakteri, həm də liderlik keyfiyyəti ilə seçilən qapçını çox bəyənir. Xatırladaq ki, ötən ilin sentyabrından Adana Dəmirsporda çıxış edən Şahruddin Məhəmmədəliyev cəmi 5 maçda forma geyinib. Daha əvvəl 7 il ərzində Qarabağın şərəfini qoruyan Şahruddin əsas uğurlarını məhz köhlən atlarla qazanıb. Ağdam komandasının heyətində 7 dəfə Azərbaycan çempionu olan Məhəmmədəliyev 3 dəfə isə ölkə kubokunda qalib gəlib.